Amerika Birleşmiş Ştatları Qəzada daha uzun humanitar fasilə görmək istəyir. Bu fikirləri Dövlət Departamentinin mətbuat katibi Matthew Miller səsləndirib. Miller Qəzadakı Birleşmiş Ştatlar vətəndaşları barədə də məlumat verib. Bildirib ki, oktyabrın 7-sindən bu günədək 6 Amerika vətəndaşı ölüb. İsrail hökuməti ilə humanitar məsələlərlə bağlı danışıqlarımızı və müzakirələrimizi davam etdiririk. Biz daha uzun fasilələr görmək istəyirik. Daha çox humanitar yardımın Qəzzaya daxil olması üçün çalışmaq lazımdır. Cümə günü İsrail hökuməti Rəfah keçid məntəqəsindən Qəzzaya yanacaq daxil olmasına icazə verməklə bağlı razılıq əldə etdi. İlk dəfədir ki, bölgəyə hər 48 saatda 140 min litrə qədər yanacaq verilir. Bu yanacaq vasitəsilə Qəzzada telekommunikasiya xətləri işə düşür. Bununla da insanlar bir-birləriylə əlaqə saxlaya, təcili xidmətlərə zəng edə biləcəklər. Bununla yanaşı, göndərilən humanitar yardımların Amerika vətəndaşlarına çatdırılmasını təmin etmək üçün onlarla əlaqə saxlaya bilərik. Eyni zamanda xəstəxanalar və digər elektrik ehtiyacları üçün enerji təmin ediləcək. Biz bütün bunlara nail olmağa çalışırıq. Bu, Amerika Birləşmiş Ştatları üçün prioritetdir.